Əsbəğ ibn-i Nübatədir, mən var idim mədaində o zaman ki, Səlman xəstələnib yatağa düşmüşdü. Tez-tez yedirdim ona dəymi. Hiss eləyirdi Səlman ki, ömrünün axırlarıdır. Bir gün mənə dedi, Əsbəğ ibn-i Nübatə dedim, bəli. Dedi, Əsbəğ, bir dənə sərir düzəldün, bir dənə mafa düzəldün, mən onun üstünə qoyun, aparın qəbrəstanlığa. Dedim, niyə? Dedi, Həbibim, Allah Rəsulu mənə söz verib ki, ölümümdən qabaq meyyit məndən danışar. Apar məni qəbristana, əziyyət çəkirəm, meyyitlərlə danışım, görüm məndən danışsalar, bilim ki, day mənim ölümümdür. Yox, əgər danışmasalar, qaytarar sustan. Əsbəy ibn-i Nəbat edir, bir dənə mafa düzəltdük, Səlmanı qoyduğunun içinə gətürdüyü qəbristanı mədainə. Qəbrəstanlıqda Səlmanı qoyduq yerə, Səlman üzün tutdu qəbirlərə və salam verdi. Dedi, salam olsun sizə, ey torpaqlar altında uyuyan insanlar. Salam olsun sizə, ey torpaqların əsirlərinə dönənlər. Salam olsun sizə o insanlar için. Əməlləri dünyadan bitti və indi ahirətdə öz hesablarının intizarındasın. Mənəm Səlman-ı Farsı bir insanı ki, Allah Rəsulu mənə dedi, ölümündən qabaq, meyyit sənlə danışar, gəlmişəm, sizlə danışam. Kimdir o adam ki, Allah və Rəsulundan xatir və onun mənə verdiyi vədədən xatir, mənlə danışam. Əsbəy ibn-i Nübat edir, Səlman bu sözü deyəndən sonra qəbirlərin birindən səs gəldi. Səs gəldi ki, salam olsun sizə yerin əsirləri, yerə yapışıb qalanlar. Mən məmur olmuşam. Mənə izin verilib, mənə görəv verilib ki, sənin suallara cavab verəm. Ey Allah Rəsulunun sevimli səhabisi, de, soruş nə soruşursun? Əsbəy ibn-i Nübat edir, elə ki, o səs gəldi, Səlman dedi, sifliyəlim oğud, ölümü mən üçün vəsv edin. İnsan ölümü necə baş verir, onu mənə de. Deyir, elə ki, bu Səlman bunu dedi, o meyyitdən səs gəldi, dedi, Səlman, ondakı xəstələndim, ölüm yatağına düşdüm. Halım get-get ağırlaşdı, bir də gördüm, bir vücud daxil oldu mənim otağıma. Ondakı gördüm, bunun ayaqları yerdən fasiləli məsafəlidir. Bildim deyəsən bu mələkdir, ölüm peykidir, gəlib canımı almaq. Səlman elə mən bu düşüncədəydim ki, o mənə bir cür baxdı, dilim tutuldu. Səlman mənə işarə elədi, qulaqlarım kar oldu. Səlman mənə işarə elədi, gözlərim kör oldu. Ondan sonra yaxınlaşdı, ruhumu bədənimdən ayırdı. Səlman elə bil mişarla bədənimi doğradılar, qəyçi ilə ətlərimi dikələdilər. Səlman bu cür mənim ruhumu bədənimdən ayırdı. Ondan sonra mənim ruhumu apardı. Mənim ruhumu aparandan sonra gətirdi bir yerdə təhvil verdi. Onda ki, mənim ruhumu təhvil verdi. Məni qəbrin içinə qoydular. Məni ləhdin içinə qoydular. Kəfn eləyəndən sonra, dəfn eləyəndən sonra. Onda bir dənə mələk daxil oldu mənim qəbrimə. O mələkdən soruşdum, kimsən, nə üçün gəlibsən? Ondan soruşanda kimsən, nə üçün gəlmisən, dedi, mən münəbbiyəm. Gəlmişəm insanları daha bir dəfə ayıldım, oyadım. Mən o mələkəm ki, Allah mənə əmr eləyib insanların əməllərini yazdıram. Gəlmişəm sənə elədiyin əməlləri yazdıram, yaz elədiyin əməlləri. Bu sözü mənə deyəndə yaz elədiyin əməlləri bir cür mənə bunu dedi. Bir vəhşət canıma düşdü. Mən dedim, mənim axı kağızım yoxdur yazmağa. Dedi, kəfənin bir qismətinə yaz. Dedim, axı mənim qələmim yoxdur yazmağa. Dedi, şəhadət barmağından yaz. Dedim, axı mənim mürəkkəbim yoxdur yazmağa. Dedi, ağzın suyundan götür yaz. Səlman, elə ki, bu əmirləri mənə verdi bir surətdə ki, mənlə namiqriban idi. Mənlə çox sərt rəftar edirdi. Mən qorxumdan barmağımı ağzımın suyuna batırırdım. Yazan döndüm, baxdım buna. Dedim, axı, mənim yadımda dör, mən nələr eləmişəm. Sən ki, mənə deyirsən, hər nə yaz.
Dedi ve ben ona cür elə buradayam. Sənin elədiklərin hər birin Allah yaddaş delib və onlar mənim huzurumdadır. Mən sənə imla eləyəcəm, mən deyəcəm, sən yazacaqsan. Ondan sonra Səlman, mən başladım yazmağa. Mənim təklifə çatdığım, həddi buluq olduğum, andığım, düşündüyüm gündən Səlman, mən neynəmişdim, hamısın dedi. Mən də qorxa-qorxa, əllərim titriyə-titriyə, hamısın yazdım o kəfənimin qırağı. Helə ki yazdım, qutardım bir surətdə ki yaza-yaza özümdə müşahidə edirdim, bədənim titrək, səsim lərzan, gəldi o mələk kəfənimin o hissəsin cırdı, onun altına bir dənə mühür vırdı, onun ortasından bir dənə deşi açdı, keçirtdi mənim boynumu onu. Səlman o zaman ki onu mənim boynumdan astı gördüm Xudaya, elə bil dünyanın dağlarım boynumdan astı. Səlman sıxıntılar mənə qələb elədi. Səlman bir daha səsin tutuldu, Əsbəybini nübat edir, tamam bu bunları. Danışdığı zaman Səlmanın gözündən yaş gəlirdi. Səlman dedi, ay Allahın bəndəsi. Məgər sən nə əməlin sahibiydin? Məgər sən Allaha və Peyğəmbərə iman gətirməmişdin? Elə ki deyir, bu sözü dedi, o meyyitdən səs gəldi. Yox, Səlman, bir Allahın özü şahiddir ki, mən Quran əhliydim. Səlman, mən namaz əhliydim. Səlman, mən oruç tutardım. Səlman, mən bitkə halal çörəyə qazanmaq üçün özümü zəhmətə salardım. Səlman, hər bir günahın dalıca istiğfar edib Allahıma yalvarardım. Səlman, məndən amma keçənlər bu oldu. Səlman dedi, Allah bəndəsi qəlbim sıxıldı, de görüm Allah səndən sonra neylədi? Dedi Səlman, onlar gedəndən sonra iki mələk gəldi. Onlardan birinin bir cüssəsi var idi, onun bədəninə baxdım, gördüm Xudaya. Əgər yerdə, göydə nə məxluq var, hamısı yığışıb, bunu itəliyələr, bunu yerindən dəbərdə bilməzlər. O gəldi, durdu mənim müqabilimdə, bir uca səslə qışqırdı başıma ki, mən Rəbbük, sənin Rəbbün kimdir? Səlman, həyatımda elə vəhşət, vahiməli bir səs eşitməmişdim. Səlman, əgər o səsi dünyaya bıraxsaydılar, yer üzünün əhalisi o səsin qəhrindən hamı tələf olardı. Ondakı der vücuduma daha bir dəfə təlatım gəldi. Mənə dediyi sözdən titrəş gəldi, titrədim, dizlərim əsdi, amma birdən sualın cavabı yadıma düşdü. Ondakı yadıma düşdü bu sualın cavabı, gördüm, dilim açıldı, dedim, sən mənə qışqırma. Sən məni yəsiz sanma. İnnə Rəbbi Allah, mənim Rəbbim mütəal Allahımdır. Bir Rəbbimdir ki, mən ona ümid var olub bura gəlmişəm, sən məni belə incitmə. Mənim Peyğəmbərim, sevdiyim, əzizlədiyim Allah Rəsulü Muhammed İbni Abdullah. Mənim kitabım, Quranımdır, ümidim pərvərdigarımdır, məni belə incitmə. Ondakı deyir, səsim bu cür oldu. Ondakı eləyə bildim, Rəbbimdən danışam, Peyğəmbərimi yad eləyəm, Quranımdan qürrələnəm, ot çəkildi kənara. O birisi mələk əli ilə işarə elədi qəbrimə. Baxdım, gördüm, göz işlədiyi qədər bağ-bağ atdı. Səlman, məni Allah bağışladı. Amma Səlman, səndim o yazdıqlarımın içində, yaşadıqlarımın içində nə qədər diqqətimdən qaçan günahlar var imiş ki, o günahlara xatir bunlar mənə keçdi. O günahlara xatir mən bu sıxıntıları yaşadım Səlman.
Əsbə ibn-i Nübatə deyir, ondakı Səlman bunların hamısını dinlədi. Sonra başını qaldırdı Rəbbinə tərəf, dedi, Xudaya, düz demisən, Peyğəmbərim mənə düz deyib, mənə dedi Səlman, meyit səndən danışar, meyit məndən danışdı. Xudaya, bu insan sıxıntılar yaşadı, amma sonda rəhmət və şamil oldu. Xudaya, şəhadət verirəm, səndən başqa məbud yoxdur.